Tez tez işləri başlayıb yarımçıq qoyursunuz və bunu az enerjinin olmasına, taqətsiz olmanıza, əhval ruhiyyənizin olmamasına bağlayırsınız. Elə isə mentor saatının bugünkü buraxılışını qaçırmayın. Çünki mən sizə bu günləri motivasiya konsepti barədə danışacağım. Motivasiya deyərkən mən əbəs yerə bu kitabı sizlərə göstərmədim. Görürsünüz yoldaşlar, demək olar ki, bütün səhifələrini not almışam. Öncələr təxmini 5-6 il bundan öncə mən həmişə inanıram ki, sizlər bugün mənə qulaq asanların əksəriyyəti kimi başladığım işi bəzən bir neçə gün sonra, bəzən bir neçə həftə sonra, ən yaxşı halda isə bir neçə aydan sonra yarımçıq qoyurdum. Çox çalışırdım, axtarırdım, səbəblərini bilmək istəyirdim. Bəzən səbəblərini də tapırdım. Amma bu səbəblərini tapmaq mənə yenə də kömək olmurdu ki, növbəti dəfə başladığım işi nihayət ki, sonlandıra biləm. Və mən baxırdım ki, ümumiyyətlə insanlar başladığı işi sonlandıra bilməməsinin səbəbi kimi motivasiyanı göstərirlər. Məndə də fərqli deyildi. Çünki motivasiya doğrudan da çox güclü bir qüvvədir. Tərifinə gəldikdə motivasiyaya bəziləri enerji, bəziləri güc, bəziləri bizi hərəkətə gətirəcək hər hansısa bir gizli gözə görünməz bir faktor kimi düşünürlər. Və yerə gəlmişkən bu heç də yanlış deyil. Lakin sual çıxır. Necə olur ki, həvəslə başladığımız, motivasiyayla, enerjiylə başladığımız işləri bir müddətdən sonra yarımçıq qoyuruq. Bəyəm o işlər artıq bizim üçün maraqlı deyil, yoxsa artıq biz planlarımızı dəyişmişik? Əslində, heç biri. O işlər bizə yenə də maraqlıdır və planlarımızın tərkib hissəsini təşkil edir. Amma təəssüf olsun ki, motivasiyada qalmağı bacarmırıq. İndi isə iki suala cavab verək. Motivasiya nədir və motivasiyada necə qala bilərəm? Baxın, dostlar, motivasiya hər hansısa bir səbəbə, hər hansısa bir məqsədə, hədəflərə bağlı olan bir anlayışdır. Yəni, misal üçün iki insan düşünək, hər ikisi ingilis dilini öyrənmək istəyir. Birinci dostumuzdan soruşanda ki, ingilis dilini öyrənməkdə məqsədin nədir? Deyəcək ki, Orxan müəllim, ingilis dilini öyrənib xaricə gedəcəm və yaxud da ki, ingilis dilini öyrənib IELTS imtahanından keçmək istəyirəm. İkinci dostumuza soruşsaq, yaxşı, bəs sən niyə ingilis dilini öyrənmək istəyirsən? Deyəcək ki, Orxan müəllim, mənim ingilis dilini öyrənməkdə ən əsas məqsədim odur ki, gələcəkdə özüm üçün xəyal etdiyim hədəflərə çatım. İlk baxışda görünən budur ki, bizim birinci dostumuzun hədəfi əslində çox konkretdir, çünki o bilir nə istəyir. İkinci dostumuzun hədəfi isə çox abstraktdır və gözlənilən odur ki, birinci dostumuz hədəfinə çatacaq, ikincisi isə yox. Amma əksər hallarda tam tərsinəsi baş verir. Birinci dostumuz elə cəmi bir neçə həftə sonra, bir neçə ay sonra ingilis dil öyrənmə prosesi yarımçıq qoyur. Buyurun, bugünləri ölkədə olan gənclərin ingilis dil öyrənmə prosesini izləyə bilərsiniz. Amma ikinci dostumuz hədəfi daha böyük götürən insanlar isə əksər hallarda hədəflərinə nail olurlar. Bəs nədir burada səbəb? Əslində, motivasiya həqiqətən də IELTS alacaq qədər və yaxud da ki, xaricə gedəcək qədər cılız olmamalıdır. Çünki, fərz edin ki, səhər tezdənən 6-da durmuşsunuz, soyuq havadır və ingilis dilini mən işləməliyəm deyirsiniz. Təbii ki, yerinizə qayıtmaq istəyirsiniz, çıxmaq istəmirsiniz, beyin bir sıra səbəblər göstərir əslində bəhanələr və həmin anda sənə dəstək verəcək səbəb nədir? IELTS almaq, inanın ki, o qədər də güclü səbəb deyil. Böyük ehtimal ki, siz yatağınıza geri qayıdacaqsınız. Lakin siz hədəfi bu şəkildə tutsanız ki, mən IELTS alacağım, bəli, xaricdə oxuyacağım. Xaricdə oxumağımın məqsədi gələcəkdə öz sahəm üzrə mütəxəssis olmaqdır. Mütəxəssis olaraq həm özümə, həm ailəmə, həm cəmiyyətə fayda verəcəyəm. Yəni, bütünlükdə artıq maliyyə müstəqilliyinə malik olacağam və ailəmə daha konfort, daha yaxşı şəraitdə yaşadacağam. O zaman, bəli, səhər tezdən sən duranda ingilis dilini niyə öyrənirəm sualını verəndə gözünün qabağına birinci növbədə ailə üzvlərin gələcək. Bax, bu səni, bəli, hərəkətə keçirəcək. Lakin, dostlar, bu da bəs eləmir. Motivasiyada necə qalaq? İkinci sualımıza gəldikdə isə, bəli, bu kitaba müraciət etmək məcburiyyətində qalacağım. Dostlar, hər birinizi şəxsi inkişaf mövzularında yaratdığı möhtəşəm premium kitab xülasələri platformasına dəvət edirəm. Əgər siz də bu günləri müxtəlif sahələrə aid biznes, marketing, satış, psixologiya və digər mühüm mövzularda
dünyada ən çox satılan kitabların xülasələrini dinləmək istəyirsinizsə, bizim klubumuz məhz elə sizlər üçündür. Klub çərçivəsində biz hər ay 3 və yaxud da ki 4 möhtəşəm kitabı sizə təqdim edəcəyik. Mən kitabları oxuyacağam, hər kitab barədə 3 saat geniş, təfsilatlı şəkildə o kitabı sizə xülasə edəcəm. Və yeri gəlmişkən, bütün görüşlərimiz rekord olunur. Və siz sonradan da hətta o görüşlərə tək, diqqətli, sakit şəkildə baxa bilərsiniz. Və daha bir əlavə, təqdim edəcəyim hər kitabın 3 saatlı xülasəsi sizlərə 15, 18, 20 səhifə civarında PDF şəklində də yazılı formatda Azərbaycan dilində təqdim ediləcək. Həyatınızı dəyişəcək Premium Kitab Xülasələri klubunuzda hər birinizi gözləyirəm. Jeff Hayden'ın kitabını mən artıq klub üzvləri üçün öncələr xülasə etmişəm. Motivasiya mifi adlanan kitabda möhtəşəm bir tezis vardır. Jeff Hayden deyir ki, əslində əksər insanlar düşünür ki, hərəkətə keçməzdən öncə mütləq şəkildə bizim motivasiyamız olmalıdır. Yəni, düstur belə olmalıdır. Motivasiya, sonra hərəkət, sonra nəticə. Lakin real praktikada bu heç də belə deyil. Həmişə hərəkətə başlamaq üçün bizə motivasiya lazım olsa da, əksər insanlar bu günləri hansısa bir təlimdən, çıxışdan, videodan sonra motivasiyaya gəlirlər. Amma hərəkətə keçə bilmirlər. Görəsən, səbəb nədir? Və bunu necə həll edə bilərik? Həlli əslində çox bəsitdir. Düsturumuzda sözlərin yerini bir qədər dəyişmək məcburiyyətində qalacaq. Yəni, öncə motivasiya, sonra hərəkət deyil, öncə hərəkət, sonra isə motivasiyanın gəlməsini gözləyəcəyik. Bu artıq tədqiqatlarla və elmi sübutlarla da ispat olunub. İstəyirsiniz, özünüz günü sabah yoxlaya bilərsiniz. Hər səhər yerinizdən durduğunuz zaman motivasiyam var mı, varsa çıxım, yoxdursa çıxmayım demək əvəzinə, varsa da yoxsa da çıxın, bir qədər vaxt keçirin, ingilis dil işləyin, gəzin, idman, təmiz hava. Artıq evə qayıtdığınız zaman necə yüksək motivasiyada olacağınızı görəcəksiniz. Yəni, dolayısıyla dostlar, motivasiya hərəkəti gətirmir, hərəkət motivasiyanı gətirir və beləcə yeni bir düstur meydana çıxmış olur. Öncə hərəkət, sonra nəticə və daha sonra motivasiya. Motivasiya nəticədən doğur. Və daha çox motivasiya daha çox hərəkətə səbəb olacaq, daha çox hərəkət daha çox nəticəyə, daha çox nəticə daha çox motivasiya. Və beləcə artıq dairəvi şəkildə dövr etmiş olacaq yoldaşlar. Və bir nöqtədən sonra siz artıq hər hansısa bir işi başlamamışdan öncə motivasiyada olsam eləyərdim demək əvəzinə eləyim, əminəm ki motivasiya gələcək deyəcəksiniz. Ümid edirəm ki, bu mövzu sizin üçün faydalı oldu. Növbəti mentor saatının görüşlərində görüşənədək.